Davamlı olaraq onlayn dərslərdən istifadə edən, smartfon və kompüterlərin qarşısında əyləşən övladlarınız varsa və əgər siz onların qamətinin düzgün formalaşmasını istəyirsinizsə, bundan narahatsınızsa, övladlarınızda müəyyən bir vərdişlər yaradın. Bu vərdişlər hər dərs arası və ya hər bir kursdan, onlayn dərsdən sonra 1 saatdan 1, hər 1 saatdan 1 5 dəqiqə olmaqla boyun idman hərəkətlərindən ibarət ola bilər. Bu, yuxarıya baxaraq 8 işarəsi şəklində boyunun hərəkəti, yana doğru əyilmə hərəkətləri, önə doğru əyilmə hərəkətləri ola bilər və övladlarınıza öyrədirsiniz ki, öz əlləri ilə boyunu arxadan önə doğru masaj hərəkətlərini davamlı olaraq etsinlər. Bu boyun əzəllərini həm gücləndirir, həm də orada olan yaranmış blokların aradan qalxmasına kömək edir.